Azərbaycan ərazilərində ermənlərin qanunsuz hərbi birləşmələri yerləşir. Onlar Qarabağ bölgəsində baş verən hadisələrin səbəbkarıdır. Avdamın, Qax da Şuşanı atəşə tuturlar. Həmin ərazilər üzərindən keçən təyyarələr üçün maneə yaradılır və təyyarənin istiqamətləndirilməsi üçün süni peyklərlə əlaqə yaratmasına əngəl törədirlər. Pravda az xəbər verir ki, bu sözləri telegraf.com.az açıqlamasında politoloq Qabil Hüseynli deyib. Onun sözlərinə görə ərazimizdəki erməni separatçılarını ruhlandıran, onları ayaq üstə saxlayan həmin hərbi qüvvələrdir. Artsax dediklər ərazidə 18000 şəxs yaşayır. Bu qədər insanın içindən 12000-lik qorxu yaratmaq mümkün deyil. Bunlar hamısı Ermənistan silahlı qüvvələrinin tərkib hissələridir. Nə qədər ki onları ərazimizdən çıxarmamışıq, başımız çox ağrıyacaq. Həmçinin ciddi problemlərimiz olacaq. Qabil Hüseynli bildirib ki, Qarabağ bölgəsində separatçıların Azərbaycana reintegrasiya məsələsi baş tutmayacaq. Azərbaycan dövlətlərinin suverenliyi və ərazi bütövlüyünə hörmət əsasında bölgədə sülh, təhlükəsizlik və sabitliyin bərqərar olmasında erməni sakinlərinin ölkəmizin qanunvericiliyi çərçivəsində reintegrasiyasında qərarlıdır. Separatçılar silahlı qüvvələrə əsaslanaraq Azərbaycana qarşı sözün əsl mənasında meydan oxuyurlar. Göndərdiyimiz humanitar yardımı qəbul etmirlər. Hətta Rusiyanın göndərdiyi humanitar yardıma qarşı da etiraz edirdilər. Onların əsas arzuları dövlət kimi özlərini təsvir etmək və bunu Azərbaycanı qəbul etdirməkdir. Bu sadəcə onların qurduğu xəyaldır. Dünyanın heç bir ölkəsi, beynəlxalq təşkilatlar onların varlığını və yaxud da müstəqillik haqqında danışıqlarını qətiyən qəbul etmir. Son prezident seçkilərində nəticələrini dünyanın heç bir ölkəsi tanımadı. Avropa Birliyi və Amerika qəti şəkildə bunu rədd etdi. Hətta Yunanıstan da bu seçkilərin nəticələrini tanımadığını açıqladı və seçkilər in Azərbaycanın ərazi bütövlüyünə zidd olduğunu bəyan etdilər. Beynəlxalq ictimaiyyət Azərbaycanın tam yanındadır. Ermənistanı qızışdıran, yönləndirən və daima onları bu vəziyyətdə saxlayan Rusiyadır. Rusiya çox mürəkkəb oyun oynayır. İlk növbədə bu oyun Azərbaycan əleyhinə çevrilib. Son zamanlar Ermənistanın Rusiyadan uzaqlaşma xəttini tutması da Ermənistanda qanuni seçilmiş baş nazir Nikol Paşinyana qarşı yönəlib. Rusiyanın bölgəni qarışdırması davam edir. ABŞ-a gəlincə dövlət departamenti formal bəyanatlar vermək əvəzinə artıq məsələ ilə ciddi məşğul olmalı və Ermənistana razılaşmaları əməl etmək üçün təzyiq göstərməlidir. Çünki Azərbaycanın Qarabağ bölgəsində məskunlaşan erməni sakinlərin reintegrasiyası Qarabağ bölgəsinə humanitar yüklərin müxtəlif marşrutlarla çatdırılması təklifinə Ermənistanın öz qondarma rejimi vasitəsilə müxtəlif bəhanələr irəli sürməklə boyun qaçırması abşə çox yaxşı məlumdur. Siyasi ekspert hesab edir ki, antiterror əməliyyatının keçirilməsi zərurətə çevrilib. Cənnincə 2-3 gün içində onları Ağdərə ətrafında mühasirəyə alacaq. Müharibənin belə qanunu var, təslim olmadıqda səni məhv edirlər.